Birinci vitse-prezident Mehriban Əliyevanın rəhbərliyi etdiyi Heydər Əliyev Fondu Qarabağ müharibəsində iştirak edənlərə dövlət qayğısı siyasətinə dəstək missiyasını davam etdirir. Mehriban Əliyevanın tapşırığı ilə Vətən müharibəsinin iştirakçısı Rəvan Əzizov müayinə, müalicə və reabilitasiya üçün Heydər Əliyev Fondu tərəfindən Türkiyəyə göndərildi. Qazi müalicəyə anası ilə birgə yollandı. Yaralandan sonra valideynlərinə müraciət etmişdi. Çox da gec olmadı. Cavab gəldi onlardan, Heydər Əliyev Fondundan göndərilər, sağ olsunlar. Rehabilitasiya mərkəzinə gələcək buradan Türkiyəyə. Orada inşallah daha yaxşı olub qayıdarıq. Biz Heydər Əliyev Fonduna müraciət eləmişdik. Onlar da sağ olsunlar ki, bizim müraciətimizi qəbul elədilər. Başda Mehriban xanım olmaqla hər kim ki bu işdə bizə köməklik edib, mən onların hamısına öz təşəkkürümü bildirirəm. Bugün oğlum Türkiyəyə müalicə üçün uçur. İnşallah sağ salamat dönərik. Qeyd edək ki, müsahibim Qazi Rəvan Əzizov oktyabrın 5-də Murov dağı istiqamətində gedən döyüşlərdə boynundan yaralanıb. İlk əməliyyatdan 20 gün sonra Rəvan Əzizov Bakıya gətirilib və ikinci dəfə ağır əməliyyat olunub. Boynuna süni implant disk qoyulub. Aldığı mərmi zədəsindən bədəni tam iflic vəziyyətə düşüb, hərəkət edə bilmir. Amma ümidlidir. Ona görə ki, birinci vitse-prezident Mehriban Əliyevanın qayğı və diqqəti nəticəsində yenidən ayağa qalxaraq vətəninə xidmət edəcək.